Merhaba izleyicilerimiz, kanalımıza hoş geldiniz. Bizim de danır. Azerbaycan dilinde danır. Prosto Türkçe danışanda baxış yaxşı gəlir. Nə oluyor? Aya bizim dilinde danır. Salam YouTube kanal izleyicilerimiz. Kanalımıza hoş geldiniz. Her birinizi hoş gördük ve yeni layihamıza start verdik. Ve yeni oyunumuza başlayırız. Bugün bir tane maraqlı bir oyunumuz olacak. Olsa bu vayn değil. Farklı bir verişdir. Birinci verişi çekirik. Eğer uğurlu olsa istesez, yani yorumlarda da yazarsınız ikincisini çekirik. Oyun belə olacak. Deməli, 3 tane şar olacak. 3 tane şar. İçinde de üçümüzün adı olmalıdır. Seymur, Natiq. Erşen, üçümüzün adı olmalıdır. O şarın birini seçəcək, birini patlatacaq. Kimin adı çıxdı, həmin adamı bağlayacaq bu ağaca. Bu ağaca. Bağlayırıq, çıxıb gedirik. Hopşum, çayımızı içirik, çörəmizi yiyirik. Akşam yine gələcək, onu açacaq. Yəni, sağ qalsa, canavarlar, çaqqallar yeməsə. Səmimiyyətimizə inanın, Allah'ın da olsun. Erşenin heç bir xəbəri yoxdur. Erşen indi zəng edəcək. Bir dənə Natiqlə mənim xəbərim var. İndi onu, prosto, bu oyunun kulminasiyası oradadır ki, Erşen bilməyəcək ki, o şarların içində 3 dənə kağız, üçün də adı Erşendir. Birinci bunu hamısını özümüz həll eləyəcəyik, şarıza şişirəcəyik, düzəldəcəyik, sonra Erşəni çağıracaq. Və Erşəni, bax, bu iplə bu ağaca bağlayacaq. Nə qalacaq? Bağlayacaq. Qoy Erşənə zəng eləyin. Erşənə zəng elə. Kontrol yoxsa 20 dəfə göndərim. Erşən. Ay Erşən. Erşən məni. Ha, qoy deyim bir də Natiq bəxş eləyirdi, sonra razı saldım onu. Razı olur. Sana deyim, bir bəri başına deyim, razısan sonra çəkirək. Yoxsa boş-boşuna çəkilməyək bunu, yavadan. Eşləm məni. Deməli, oyun belə olacaq. 3 dənə şar olacaq, 3 dənə şar. Üçündə də hərəsində bir dənə, birində Seymur, Natiq, Erşən olacaq. O şarın birini seçəcəyik, indi üçümüz aramızı həll eləyək, seçəcəyik. Onu partlatacaq. Kimin adı çıxsa, kimin adı çıxsa, bana qardaş, mən deyirəm, Natiq razı olur, deyirəm, oyunda, mənim adım çıxsa, mən də şey eləyəcəm. Kimin adı çıxsa, onu ağaca bağlayacaq, çıxıb gələcək, axşam gəlib açacaq. Ama yox da, nə Erşən, bu oyun deyil, qaqa, bu... Razısan sən çəkək, razı dövsən sən bu saxlayaq. Razısan? Razıyam. Onda qaqa, uzatma, bax, uzatma, gəl, qarmış edək, başlayıram. Şarıza hazır eləyik, gəl səndə. Gəl, tez ol, sən gözün. Gördünüz? Məzə söyləyəsən. Sən də deyəcək. Sən məzə söyləyəsən. Sən məzə söyləyəsən. Ay, yaxşı, kəndinizi itirməyin. Məzə söyləyəsən deyəm, məzə söyləyəsən bana. Məzə söyləyəsən. Başlayaq. Məzə söyləyəsən. Şəyəm, abi, kağızın alıq. Üçündə balaca. Bak, deyirək, üçündə də Erşən yazıq. Erşən bədbəxtin xəbəri yox. Erşən gəlməmiş bunu almışdır. Ağzın xəbəri yoxdur. Erşən gəlməmiş bunu tez hazırlamalıyıq. Bunu qoyduq şarın içinə, soxuruq bura. Belə dələ. Keşi bayaq dolaşa da, ama məcbur salmalıyıq. Nə bu? Belə var, bu biri hazırdır. Kim istəməndədir? Bunun içində də Erşənin adı var. O yazığın boşuna oynaşmıyor, dar olacak. Bize lazım şey kardeş. Şimdi bak, raskottan ha. Burada bağlayak mı? İkinci şu an. Burada bir çay tabak, çakal diye ne bileyim, canavar taşı var. Burada gel, güzel. Sıra tehmin ola. İspama düşün, ispama. Bas lan ha. Ya bas lan bas. Ben bir zaman bağlayırız kardeş. O niye bu bağlayacaksın? Ha, bir göreceksin. Sen ne canlı bu? Bakın, ağaçtan şarp için. Yani magazinden almak ihtiyaç yok. Havadan pulunuzu karşılamayın. Gelin böyle meşale yerine, meşalikte gözet şararımız bitir. Sarı renk, kırmızı renk, ak renk, ne renk isterseniz var. Hoşuma bir zaman bağlayırız kardeş. O niye bu bağlayacaksın? Ha, bir göreceksin. Ola. Sen ne canlı bu? Bakın, ağaçtan
şark idi. Yani mağazından almağa ehtiyac yoxdur. Havadan pulunuzu xərcləməyin. Gəlin belə meşəli yerlərə, meşəlikdə gözəl şarlarımız bitir. Sarı rəng, qırmızı rəng, ağ rəng, nə rəng istəsəniz var. Ha, meşəyə girdin, nəfər meşəyə girsən ki, biz səni görmürək. Meşəyə. Haradan gəlsən? Gədəbəy gəlirdi. Gədəbəydə nəzik, biz Gəncədə yaşı. Sən hara gir? Sən... Meşəbəklə gəlir, görmürsün səni. Ha, gördüm, o dəyə, o dəyə. Yaxınlaşıq, bir səni olacaq. Gəlir ki, belə spektrən gəliriz də. Belə spektrən olacaq, hə? Onu çəkməm ki, hə? Ha, buradan qırdırma gir, açı, hara gir, ha? Ha, bir şey də. Hara gedir o? Beləsini, sən beləsini bax indi bax beləsini. Canavara yedizdirək yedirmə. Mən yaxşı, beləsini sağlam. O beləsini qapalı saxa. Nə dəyməz mə? Yəni nə sol canavarlar içir? Yox. Gəl şümlər yox. Beləsini qapalı saxa. Şəkil. 130 manat qiyməti var beləsini. 50 manatdan 25-25 bölək də ha. Əziz izləyicilər, hal-hazırda Elşən gəlir o tərəfdən, yol tərəfdən gəlir. İndi bax gələcək bizim yanımıza. Diqqətlə fikir verin. Bəziləri elə bilər ki, qurmadır. Allahın olsun. Tam səmimiyyətimizlə deyirəm ki, bu Elşan xəbəri yoxdur. Hələ Elşanın işinə. Heç nədən, heç bir şeydən xəbəri yoxdur. Sizin yanınıza zəng elədik. Düzdür, bilirdi çəkiş eləyəcək, nə yalan danışım. Çəkiş, amma mövzunu sırf bilmir. İndi gələcək biləcək. Hər şey aydındır. Siz bilirsiniz. Elşan elə bilir ki, sırf bizim üçümüzə aiddir. Yəni mən də bu oyunda uduza bilərəm, mən də bu oyunda ola bilərəm. Halbuki yəni şarın içinə 3 dənə Elşan yazılmış. Bu kəndirin, amma bu kəndirin. Sən bu bəlkə heç bilmir. Bilsəydi, mövzunu bilsəydi, bəlkə işləməz. Yandırmıyor. Yani diyor ki, arzu sen gizli çeksen, söhbət edinler. Gizli çeksen, öyle bekler, söz haber olmasın. Ateş aldın ha? 5 kontu aldın sen, sen gözünü veriyorsun. Ha, onu okuyacaklar. Saatda olsa sən gözləyə bilərsən. Ha, heçən. Əzən gələdilər, əbilər. Gələdilər, ağır. Çəkiş eləməliyik. Vaxt gecə saat 8-də axşam düşür. Bəs Seymurla da çıxadın, hə, gülərə. Hazırsa? Başlayaq. Əziz tamaşaçılar, əziz izləyicilər, 3 dənə gördüyünüz kimi 3 dənə şarımız var. Mən 3 dənə şarımızı taxtalayacağam. Kimin adı çıxsa, həmin bu ağaca, həmin bu ağaca həmin nisanı bağlayacağıq. Və indi şarımızı partladırıq. İlk öncə kim başlayır? Yox, bax, yox. Biri seçək. Üçümüz birini seçirik, onu bir dənə seçək. İkisi qalacaq, onda axırda başlayacaq. Beşini seçək, bax, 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 bu kəndirlə üçümüzdən biri bağlanacaq. Bax, kimi seçsin indi? İçinizdə böyük mənəm də, yoxsa? Yox, Elşən seçsin. Elşən seç, hansını sən, hansı şarı sən seç, o şarı partada yer. Biri seç, Elşən, bax, biri. Buradakı. Baxıncı şarı partada yer, Elşən. Sən kim partada yer, Elşən? Yandıran, yandıran, yandıran. Aha, sen bununla da çıxar, nəcə var? Yandırandan. Var. Mən çox istəyərim ki, dakikadır. Baxın, dostlar. Yallah. Hazırsan? Başladı. Baxdın yox da Eşə. İzləyicilər də görürlər. Biləmək tələsir amma gün işini ilə gidərsən. Axşamın səhərini alırsın. Vay bu meşədə. Bu axşam yox, görürsən. Axşam 12-yə kimi də, 12-yə kimi. Əzizəcə saat 3-dür. 3-dür, deməli saat 3-dür. Hə, saat 9-da gələcək. Axşam saat 9-da gəl. Hava qaralanda da. Onları da axşam gəlmə. Canavar deməsən. Gəl, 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 gəl. Nə görürsən evdə deyirsən? Anı dağlar, anı dağlar. Telefonu da götür ha. Ay, yaxşı oldu. Ay, yaxşı oldu. Ay, yaxşı oldu. Ay, yaxşı oldu. Ay, yaxşı Ama çam bağlayın ha, su kaçacak o. Ama ne gerek var? Ben o yukarıdasın ya, sen hiç şuan buraya. Geçmen de bilmiyorum aslında. Sen ona göre şeyler için falan götürdüm aslında. Ben de sonra sarıfları, sen şu şeyin benim haberim yok. Hadi sağ ol. Anında bağlı. Bunu canavar zaten diyecek, çakalsa diyecek. Sakalım işte ne var ki? Ben mökün bağla yatıracağım. Bak bağla. Kendimiz çıkardı bağlayı verdi. Şimdi
Aziz Zəlzəl, buna burada işkəncə eləyək. Bunu indi bunun üstündə başlayacaq işkəncələr eləmək. Bəli, elə danışmamışdın da, gecəli danışmışdın. Oşun qardaş, möhkəm dayan. Möhkəm dayan. Bir saynanlı. Gördün, avuu, elədi bir çox canavardır. Kanatom, bəti də canavardır. Həldən də bax. Başıq biraz buramdan götürəcək, biraz buramdan götürəcək. Sən də avu elə görün, avu. Avuu. Hə, dişi canavar kimi səhsiz qatın. Uzaq başın, canavar gələcək. Arkadaş, hoş görüşürüz. Saat 9'dan sonra yatıp kalma. Saat 3'te. Rom saat 3 tamamdır. Sen gel 9'da biz asacağız. Asacağız. Kimi eğer sağ kalsa, gel sen asacağız. Yani evimizde... Hayır, korkutmayın. Sağ kalsan neyin olur? Korkmayın, her şey. Yani evimizde... Canavar yok. Canavar değil mi? Canavar. Sen adın canavar kim olmazsa. Merak olma. Papağa koy başına, şümersin. Battın kalın mı cendiniz olmasa? Kutum benim. Kalın cendiniz. Kutum benim. Hayır benim. Yani ben, yok ki ben böyle demem. Yok böyle demem. Yok. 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 Sağ ol. Bir de çırpın gülüm açabilirsin. Ha mümkün de. Yok hiç gitti. Sağ ol kardeşim. Hoşçum saat 9'da görüşürüz. Gel biz gelip bir çay çek. Aziz izleyicilerimiz çok acımasız insanlardır. Bak beni burada bağlar. Mecbur ben de gitmeliyim. Sağ ol. Helal et. Gitti. Kardeş görüşürüz. Bir de söylemek eləsəydin, gəlib sənə çağırdım axşam xəlvə. Tasım mən də onlarla bir yerdə olmalıyım. Sən də olan bir tayısın. Amma yoruldum. Allah kömək olsun. Allah kömək olsun. Allah. Eşidən çakalların səsi. Mən itiyor ha. Ha bir şey onlar iç satışlar poxa keçəriyə. Sağ ol, gözəl insan. Gəl abi, gəl, gəl, gəl. Sevgili dostlar, artık saat 12 keçdi. Hadi saat 20-25 dakika keçdi. Hava hazırlar. Deməli, indi gedirik Elşəni. Görək, sağdımı, salatdımı. Salamatdımı. Görək, açıq, yazıqdır. Hava hazırda nə olur? Həm də ki, bilirəm ki, hava soyuqdur. Həqiqətən biz şüyürük. Amma bilirəm ki, dəli olacaq. Nəyə görə? Çünki biz saat 9-da demişdik. Bizim də uşaqlarla görüşdük. Nə ola bilsin bu videodan sonra, bu çəkişdən sonra Elşən bizi dostluqdan sildi. Amma ümid varam ki, xoşunuza gələcək, maraqlı olacaq. İnanma, o çox belə yumşaq ürəyi var. Ürəyi yumşaqdır. Nə qədər olmasa, bilir ki, biz o xətrini çox istəyirik. Amma açığı soyuq yerdə, soyuq yerdə. Yani bu arada vaxt gözlətməyə yaxşıdır. Məncə gedək, yazıq gedək. Şükür. Onun bir çakaza girmiş olur ya orada. Bir çak yedim ben orada. Bir dakika sağlığı mı? Kardeş ağlı var ya demez. Ben ona təşkil edelim, ona razı oldum. Səsi candı, səs. Səsi candı. Bir gözəcək. Söyüşlər məhkəməsində var. Saat neçə 10-dur, neçə demişdiniz siz? 9 demişdiniz. Evet, saat 12-yə qalıb. 9 nə demək olar sizə? Belə bir danışma. Bax, biraz başımız qarışıb. Çarçıba 10 gün ağrı sən o. O getdi damlaya. Düzlüksa deyici bir də oynayaq. Düzlüksa deyici bir də oynayaq. Bir də bax, sən də getdi çörək salmasa. Yaxşı. Açın, tez el, açın, yorum. Sən zə 3 saat gəlb kişiyi beləmədi səni. Gördün mü? Oyunun ləzzəti buradadır, hə? Şüdüyün əki. Mən sənə telefonla danışdım, qaqa. Mən sənə telefonla danışdım ki... Belə olmaz, siz saat 9 demir, saat 12-ə qalır. Hə, yaxşıdan, əndi 10-dan. Nə yaxşıdan, əndi 9-dan, 10-dan. Mən ucuzlandım, məndə deyil eləsin. Hə, mən nə qədəm zəkir, telefonu da çıxardım, cavab verəmərəm, evdə də nara qılıb ki, bu haradadır. Hə, bir oyun da, nə qaqa? Hə, nə oyun Ay sən, o bir şahı partladar. Ay sən o belə eləyək, belə eləyək bax. Gəl belə eləyək, bunu könlə almaq üçün. O bir şahı partladırsan kisindən. Kisindən birini seçsən partladırsan. Kimin adı çıxdı? Nə istəyirsən ona deyirsən eləyək. Nə istəyirsən? Mən yorulmuşum, yeri bilməm, onu biləm ki,
kim udursa promut sinində mənə aparacaq. Sən onu aparacaq mənə. Biz vazir. 18 qrabatı zətdir. Mən adı kirə. 10 kilodur. O qədər razı ol. Şüdəyə nə kən soyuqdur? Bir ki də sən. Mən kombidat var. Sən öyle şeydir. Mən nağarım aga. Dedim bir yeniliyorsun da ha izləyəcək. Bu ayla bezdilər. Onu sən qəbul eləməsən bu qaqa. Oldu mə? Ha buna qədər sağıb sizə. Buna qədər dolar şeydir. Soyuqdur. 50 metrlik şey kəndir almışıq. Biraz qadır. Yenə bir hava soyuqdur ha şey bu. Ha soyuq. Ha 2 dəqiqə. Mən dostlar. Var çox. Maliyyətçi saat 9 edir. Amma dostlar sadəcə telefon göstərin. Onçu yaş, onça qal. Dostlar buna baxın. Baxın. Saat neçədir? 12 qalıb. Hə Allah bizim canımızı. Yəni bu düzgün. Dostlar, hə. Mən bu gördüyünüz bu iki dənə şəhər, bir dənə sək burdan, harda burdan, bir dənə burdan. Bunları partlayacağam. Bir dənə bilirəm, kimə düşdüm mən düz, evə kimi promo TV-ndə aparacaq. Sağ olun, razıyam. Allah, sən səni. Allah razıyam mən. Sən səni şeyə qədər aparım. Partlasın. Şeyə qədər aparım. Dostlar gəlin. Qasın. Hə, hə, sən sən partla. Sən olsun partla. Burada mən olaram, mən olaram. Olsun partla. Deyəcəm az bir dəqiqə. Yaxından çək kameraya. Əsəmin şokda. Ay yox, əsəmə qaçıram sən. Oy, oy, bəlkə qapıda hər qadan. Eşən. Görsən hamısı eşə gəlir. Bu işin fərqi. Ay yox sən. Ha yox, o kimsə. Kimsə cavab yazıb. Şeytan əməldir. Görsən mən başıma oyun gəlir. Abi görsən matik çıxacaq, ha, da bu doğru. Ha, bu deyil. Ha, ha, ha. Görsüz ana, əsəb bir yerdə tutulur. Ha, yaxşı, ondan ha. Ha, onu ağır, ondan. Eşə, ay, sən şaxta yaramaz. Ha, ha. Ha, sən zarafat edirsən. Gəl arıya. Hadi, hadi. Ya, sən düzgün hərəkət et. Yaxşı, ondan zarafat edirsən. Mən də ürəyimə damlaşmışam sənə. Ha, yox, kimsə cavab təşvik edib onu. Ola bilər ya. O şərəfsiz yeri bir onu. Kim verir onu? Dostlar, bugünkü videomuz burada. Yox, əslində dostlar, bugünkü bu verilişin qurbanı mən oldum. Niyə qaqa? Oldu dənə könlünü almışıq bunu. Bizim balacamızdır bu qaqa, bizim balamızdır. Ey, ya, bəlkə əslində sıçka çox olar. Şimdi mühendiş qatı qalır. Bilə, macundan ölürsən, acından ölürsən. Azıcın olacaq. Başımı heç bir vaxtında gəlin, dərə saat 12-ə qalır. Ədi, oldu dənə, Allah ki, damla oynuyordu. Əsas o tayın nə deyir? Tutuzursa dedi bir də oynaq, bir də oynaq. Elə-elə çeləndə çörəzə. Tam aynansan da elə. Hə. Tam aynansan. Çörəzə idi biz pastaza da gəzdik. Ağa dostlar, yəqin ki ümidvaram ki xoşunuza gəldi. İnşallah daha çox like gəlsə, daha çox baxışlar gəlsə bir də bu oyunu davam edəcəyik inşallah. Bir də dostlar, xahiş edirəm zəhmət olmasa kanalımıza abunə olun, dəstək olun. Əgər belə bu tərzdə videolarımızı istəyirsinizsə yorumlara yazın, davam gələcək. Bir də dostlar, yəni, dayanın, mən gəlir daha da gedən bilirəm. Əziyyətim mən böyükdür. Yəni, məsələn, bu video ən azı bir 10 min like istəyirəm. Eşən, hər geçəndə... Mən biləm ki, mən, bizim izləyicilərimiz mən bu xaşımda... Yəni, bir şey yoxdur, şükür verəm. Hə, dostlar, inşallah yeni bir videoda görüşərik, özünüzdən müqayyət olun. Dostlar, bir şey yaddan sıxlamış. Eşən, sən bu günləri çox əziyyət çəkdin. Mən bunu yəni dəyərləndirmək istəyirəm. Və ona görə bu kəndiri mən sənə hədiyyə edirəm. Bu kəndirdə nə vaxt bezdin, gördüncə yaşamaq hərəsi yoxdur, yoldurəsən. Yeni bu kəndirdə bu. Sağ olun, sağ olun, sağ olun.